Naxçıvan Muxtar Respublikasında daha bir sabiq məmur həbs edilib. Kanal 13 xəbər verir ki, unikal.org-un əldə etdiyi məlumata görə Muxtar Respublikanın sabiq təhsil naziri Məmməd Qəribov saxlanılıb. Onun külli miqdarda dövlət vəsaitini mənimsəmədə ittiham olunduğu bildirilir. Qeyd edək ki, bugün Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri Əhməd Əhmədovun həbsi ilə bağlı Respublika Baş Prokurorluğu tərəfindən rəsmi məlumat yayılıb. Sabiq nazir külli miqdarda mənimsəmədə ittiham olunur.